2 ədəd fərqli səbətimizin hazırlıqlarını tamamladıq. Səbətimizdə bütün məhsulların hamısının yenə ən gözəli keyfiyyətçisi yığılıbdır. Səbətlərimiz gördüyünüz kimi hazırdır. Bu günləri müştərilərimizə təhvil veriləcək. Bu cür keyfiyyətli məhsulları bir ünvandan Organika Gəncə mağazasından əldə edə bilərsiniz. Səbətimizin tərkibində deməli qəşəng asafirin balıqlarımız, kənd çolpalarımız, səhər tezdən kəsilən gözəl qaydada içalatda yanında, körpə əmlik quzumuz, hər səbətə bir ədəd qəşəng körpə əmlik quzu qoyulur, bir ədəd əmlik çəpiş qoyulacaqdır bazarlığın tərkibində. Sonra səbətin tərkibində ət məhsullarından varımızdır, qəşəng qara tikə, körpə dananın, yeri sot dananın sümüksüz dana əti, dananın bel ətindən hazırlanan kəşotçu soğanı vurulan bastırmamız, meyvələr sezona uyğun olaraq tərəvəzlər hamısının gözəli seçməsi yığılıbdır. Bu cür gözəl qaydada qablaşdırılıb ki, müştərimizə keyfiyyətli formada çatsın. Qəşəng topalasanlı moyruğu, qırmızı moyruq, yeri sot, yeri növ, Təbriz üzümümüz hamısının ən gözəli, ən keyfiyyətlisi seçilib dənə-dənə yığılıbdır. Gördüyünüz kimi seçmə ləpələrin hamısının yenə gözəli seçməsi dən-dən hazırlanıb, seçilibdir. Tərkibdə deməli qəşəng varımızdır, nanə suyu, badamlı ağcılaş mürəbbəsi, gilaf var, qəşəng ramka balımız var, xalis çiçəyin ramka balı. Gözəl qaydada hazırlanıb, gözəl qaydada yığılıb bütün bazarlıqlar. Gəncə paxlavası var, gözdə düşən, arqoz ləpəsilə, camış qatığımız var bazarımızın tərkibində. Şirin çörəyimiz var, Gəncənin naziyi deyirlər. Ceri pomidorun turşusu var. Motal pendirimiz var, sonra ağartı məhsullarımızdan çeşid hamısının üzərində də emblemimiz vurulub. İnək pendiri, qəşəng yağlı şorumuz var, keçi pendiri var. Xalis qatıqdan hazırlanan nəhrə yağı, camışın qaymağı, camışın südün üzünə sər-sər tezdən yığılıb. Xalis nəhrə yağımız var. Çovdar çörəyi, Gəncə göylərinin hamısının yenə seçməsi, dağ çiçəkləri, hər şeyin ən gözəli, ən keyfiyyətlisi, Gəncə döyğası, qəşəng, əla. Hamısının gözəli yığılıb hazırdır artıq. Bu gün müştərimizdə səbətlərimiz təhvil veriləcək. Xeyirli olsun.